Gəl Səma. Gözəl ifadı. Ən əsası Səma əziyyət çəkən müğənnilərdəndir. Erşad müəllim. Bu qızı mən çoxdan tanıyıram. Bacısını təzə bir dəfə efirdə olub keçən dəfə. Bu da ikinci efirdir. Bu xanım qəpiyin üstünə qoya klip çəkdilər, mahnı hazırlayar. Yəni ailəyə yaxın, ailə canlı bir xanımdır. Nə bilim özü üçün bir şərait qurar. Maşınını dəyişdin? Yox, maşını da həmin maşın. Təzədir maşını, niyə sən dəyişib? Ağırdaş Ağayevdən neçə mahnı istəmişdin? De. Salam verəm buradan. Allah ömür versin bizim dəyərli sənətkarımıza. Bugün zəng çalıb ağlayır. Ay qız, niyə ağlayırsa? Zahar Ağadaş müəllim mənə mahnını verdi, sonra da dedi ki, oxuma. Amma gözəl də oxumuşdu. Heç yadıma düşmədi. Mən Ağadaş müəllimə deyərəm, niyə də oxumuşdu? Neçə mahnısını oxumuşdun onu? Yox, oxudum. Oxudum. Yox, neçə mahnısını yazdırdın? 3 mahnı. Hansı mahnılar idi? Pərişan, yarım, bir də özü yazdı mahnını verdi mənə, sağ olsun. Ben niye okumuşsun efirlərdə? Efirlərdə ilk dəfə sizin verişdə okumuşam ben 2018-ci ildə, 2017-ci ildə. Ondan sonra okumadın. Yox, okumadım. Yox, okudum. Özü de sadece okudu, sonra mən okumağı istəmədim. O bizim böyük sənətkarımızdır. Hansı...